Eylül ayımız zelzele tez, vulkan tez, faciəli sayılır ağır dalgalarına, qarşısına çıxanı uşaqlar bu fəlakət sizdə necə aldanır? Yan yaşlı meşələrə, qardan quraqlıq düşür, qupquru ağaclara, haradansa od düşür, çoxlu zamanı məhv olur, məhşə bürümüş isə, deyil necə aldanır bu dəhşətli hadisə? Çox ox yatır yerində, quzucak mışıl mışıl ayıldı, üzün görmək, qəbir kükürəyib daşır, odu, qazı, palçığı püskürüb yerdən göyə. Necə əmrəmək olar sizcə bu hadisəyə? Yaz gələndə əriyib, dağ başında olan qar gedib çaya tökülür, ərklə axan bu sular bir gün bu qəzəbli çaya tağından çıxacaq. Siz deyin, ay uşaqlar, onda nə yaranacaq? Sirkələmə, titrəyiş, hər yana dəhşət saçır, rahat durduğun yerdə ayaq altdan yer qaçır, insanların içinə düşür qorxu və ləvə. Bu hansı fəlakətdir? Tufan yoxsa zərzələ?